Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Avqustun 11-i saat 21:10-dan 21:30-a dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar Keçər rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Vəzirxana və Zəylik yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə BİQ Azam Müdafiə Nazirliyindən məlumat verilib. Bundan başqa avqustun 12-si saat 07:43-də Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanunu erməni silahlı dəstələri tərəfindən ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqeləri də atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb.